Prognozlara görə ilk kriptovaluta olan Bitcoin'in qiyməti yaxın 3-6 il ərzində öz maksimal diapazonunda 150 mindən 500 min dollara yüksələ bilər. Əksər kriptovaluta bazarı ekspertləri hesab edirlər ki, Bitcoin'in mining prosesində istifadə edilən enerji sərfiyyatı qiymət artımına təsir edir. Prognozlar nə dərəcədə realistikdir? Bu barədə Investaz'ın analitiki Rüstəm Nurbalayev danışacaq. Buyurun, söz sizdə. Hər vaxtınız xeyir. Qlobal maliyyə bazarlarında koronavirusun omikron ştamının yaratdığı risklərlə bağlı enişlər davam etməkdədir. Təbii ki, bu enişlər kriptovaluta bazarından da yan keçməmişdir. Hazırki vəziyyətdə 48 min dollar səviyyəsində ticarət olunan Bitcoin'in gələcək qiymət formasiyası bir çox investorlarda sual doğurmaqdadır. Kriptovaluta bazarı analitiklərinin rəyincə 2022-ci ilin ilk yarısına qədər 100 min dollar həddini aşması gözlənilən Bitcoin'in qarşısında dayanan əsas maniyyə Bitcoin minerlərinin istifadə etdiyi böyük həcmli enerji sərfiyyatıdır. Belə ki, Bitcoin mining prosesində istifadə olunan enerji sərfiyyatı hazırki vəziyyətdə Avropa və dünyanın bir çox ölkələrinin illik enerji sərfiyyatından daha çoxdur. Və ekspertlərin rəyincə, irəliyən müddətdə mining olunan Bitcoin'in səviyyəsi artdıqca və sayı azaldıqca bir müddət sonra bu sərfiyyat rəqəmləri daha da yüksələ bilər. Bitcoin istehlak, enerji istehlak indekslərinə biz nəzər salsaq, 2017-ci ilin əvvəlində 10 səviyyəsində olan bu indeks 2021-ci ilin əvvəlində 70, hazırki vəziyyətdə isə 210 səviyyəsinə yaxınlaşmaqdadır ki, bu da yaranan narahatlıqların haqlı səbəblərindən biri kimi diqqət mərkəzinə çəkilməkdədir. Ekspertlər bu vəziyyətdən çıxış yolunu irəliyən dövrdə alternativ enerji resurslarından, yaşıl enerjidən birbaşa istifadənin kriptovaluta mining prosesinə tətbiqində görür ki, əgər xüsusən də günəş enerjisindən doğru istifadə imkanları kriptovaluta bazarına tətbiq olunsa, irəliyən dövrdə Bitcoin qiymətlərinin daha da artacağı gözləntiləri daha aktiv şəkildə bazarlarda yer almaqda davam edəcəkdir.